Dolandı növbəhar, gəldi zimistan. Dağlar damanını qar aldı getdi. Kimi gün keçirdi ahuzarla, kimi bu dünyadan var aldı getdi. Hanı mən gördüyüm işrətli çağlar, çəkildi sinəmə dağ üstdən dağlar. Çox atalar sonsuz, çox ana ağlar, çoxların çırağı qaraldı getdi. Mehdiyəm, qəlbimdə bir muradım var, gözüm yolda qaldı, könlüm intizar. Nə baxçam bar verdi, açılan güllərim sozaldı getdi. Salam, hər vaxtınız xeyir olsun, hörmətli saz-söz həvəskarları. Yəqin ki, həftənin bu gününü böyük səbirsizliklə gözləyirsiniz. Bugün ustad aşıqlara nəzər salaq, keçmişimizə nəzər salaq daha doğrusu. Aşıq ədəbiyyatı qədim bir tarixə malikdir. Xalqımız üzü Dədə Qorquddan bu yana Aşıq Qurbani, Aşıq Abbas Tufarqanlı, Aşıq Alı, Aşıq Ələsgər kimi, Xəstə Qasım kimi, Şəmkirli Aşıq Hüseyin kimi gözəl sənətkarlar yetişdirmişdir. Bu ustadların hər biri öz gəlişi ilə aşıq poeziyasına yeni bir avaz, yeni bir təravət gətirmişdi. Belə ustad aşıqlardan biri də Oğuzların qədim yurt yeri olan Göyçə mahalının Qanlı kəndində 1878-ci ildə dünyaya göz açmış Aşıq Mehdi İskəndərov olmuşdur. Ləqəbi ilə Miskinli Mehdi kimi tanınmış Aşıq Mehdi, Aşıq Alının şagirdi Aşıq Quludan dərs almışdır. Hələ uşaq vaxtlarından saza sözə meyil göstərmiş, zəmanəsinin ustad aşıqlarına qulaq asmaqdan doymazmış. Ustadı tanıyanlardan aldığım bir məlumata görə, ustadın çox sayda yazmış olduğu qoşmalardan, gəraylılardan çox təəssüf ki, bizə gəlib az bir hissəsi çatmışdır. Naz ve desilde
qardan qaraya çağır, buzdan hasarı. Yer yer tez gedər, yaz və dəstildə, yaz və dəstildə, ay dərdin ay. Yer yeri, yeri, şamama gözler. Yer yeri, yeri, şamama gözler. Yetirdin ömrünü oy, tamama gözler, tamama gözler, ay derdin ay. Allah'tandır, bendedendir, nedendir? Gece gündüz benim bir adetim var. Kec olan ikbalım, bu kür talihim, feleğin elinden şikayetim var. Nagah badi ser esti havadan, bir tülek tarlanım uçtu yuvadan. Bir namus qohumdan, evdən, obadan, ölünce qəlbimdə ədavətim var. Mehdiyəm, artıbdır dərdim, azarım, satılmır mətahım, bağlı bazarım. Ayda bir, ildə bir düşsə güzarım, Ələsgər qəbrinə ziyaretim var. Bizim güzel şairimiz Hüseyin Arif həmişə deyirdi ki, mən bilirdim ki, özünün dilindən eşitdiyim söhbəti deyirəm ki, həmişə deyirdi ki, mən Alanı axtarıram poemasını yazarkən bütün məlumatların hamısını Aşıq Mehdidən almışdım. Və hətta Hüseyin Arif onu da deyirdi ki, Mehdi sağ olsaydı, yəqin ki, bizim hələ ondan alacağımız, ondan öyrənəcəyimiz çox şeylər olardı. Kimi yoxsul oldu, kimi var oldu. Kimi öz bəxtinə ixtiyar oldu. Çox çalışdım, axır gözüm kör oldu. Hayf bu dünyadan, maif gedirəm. Ustad sənətkarın nə yazıq ki, ömrünün son illərində gözləri tutulmuşdu. Amma buna baxmayaraq, o yenə yazıb yaratmağından əl çəkməmişdir. Bizim xalqımızın çox gözəl tanıdığı, sahib seçdiyi ustad aşıqlardan olan Hacı Bayramov kimi, Aşıq Fəthullah kimi, Aşıq İslam kimi şagirdlər qoyub getmişdir. Aşıq Mehdi Miskinli 1968-ci ildə 90 yaşında dünyasını dəyişmişdir. Yəqin ki, saz-söz həvəskarlarının qəlbində Aşıq Mehdinin həmişə xatirəsi əbədi olaraq qalacaqdır. Ah canım
Cavan iqbalın, bu kür taleyim, görürsən ki, nə bir hala düşübdür. Bəhrin qəvvazıydım dərin dəryada, caduya, cülgüyə, gölə düşübdür. Məfahım dürrüdür, sata bilmirəm. Of keçib bərədən, ata bilmirəm. Yüyürüb, çata bilmirəm, yorulub köllənim, dala düşübdür. Vətənim göyçədir, bir adlı sanlı, Hatəm səxavətli, adil divanlı. İsmim Aşıq Mehdi, sakinim qanlı, qocalmışam, indi belə düşübdür. Belə cavanlıq əlimdən gedəndən bəri, cavanlıq əlimdən gedəndən bəri, keçən günlərimi sayıb gedirəm, sayıb gedirəm, eller gedirəm. Çəkdim, can çürütdüm, bel qırdım. Cəfa çəkdim, can çürütdüm, bel qırdım. Bu fani dünyada qoyub gedirəm, qoyub gedirəm, vallahi gedirəm. Çalışdım axır, gözümü kör oldu. Çok çalışdım axır, gözümü kör oldu. Hayf bu dünyadan, mayf gedirəm, mayf gedirəm, eller gedirəm.
Daban bar bəstəyər xoryatlar dərər. Həsrət bağban, əli narə dəyməmiş. 3 ay zimistanın gülün qəhrini bülbül həsrət çəkər, xara dəyməmiş. Məcnun Leyli deyib bu dağı gəzər, xəstə meyl eləyər, bu tağı gəzər. Nakamil bostancı bu tağı əzər, bostanda şamama xara dəyməmiş. Çoxların qəlbindən keçər xocalıq, Mehdinin qəddini əyir qocalıq. Arada qalıbdı bircə gecəlik, astaca aralan, ara dəyməmiş.